Salam hörmətli izləyicilər, 18 aprel 2024-cü il. Mal sahibi dediyinə görə 2 aydır doğub, altındakı balayı çəkdi. Gördüyünüz kimi simental baladır, simentaldan düşmədi. Buyurub baxa bilərsiniz. Gün ərzində mal sahibi dediyinə görə səhər axşam təmiz 12 litr süd verir. Gördüyünüz bu erkəyin qiyməti 1200 manat deyilən mal sahibi dediyinə görə 25 gündür bəhərini alıb qiymətini 2750 manata deyir.